Dünyaya xəbərçi ilə baxırsınız. Yaponiyanın Hokkaido adasında güclü çovğun baş verib, güclü qar yağması nəticəsində 3 nəfər ölüb, çovğunla əlaqədar 300-ə yaxın daxili və xarici avia reys təxirə salınıb, qatarların hərəkət də dayandırılıb, güclü külək elektrik enerjisi naqillərinin qırılmasına səbəb olub, 3600 yaşayış evi işıqsız qalıb, bölgədə 900-dən çox məktəbdə dərslər təxirə salınıb.